Beş gün mehabbeti düşüm canıma, kara göz yaşını dilden oyalım. Beş gün mehabbeti düşüm canıma, kara göz yaşını dilden oyalım. Yaşımı 20'li yazmayıp geçeyim. Yaşımı 20'li anlayıp geçeyim. Gözlüğe bilmine bilgan oyalım. Salam, əziz və hörmətli Bakı Üniversitesi'nin tanışıcıları. Hoş gördük sizləri. Yenə həmşəki kimi biz sizin görüşünüzə gəlmişik. Gəlmişik ki, üzdə olan, olmayan sənət adamlarını sizə tanıdaq, onları sizinlə də tanış edək. Doğrudan da hər tanışlıqda, hər baxışda, necə deyərlər, bir istedadlı insanı üzə çıxartmaq bizim borcumuzdur. O cümlədən də Bakı Üniversitesi'nin əməkdaşları, başta İlham müəllim olmaqla biz çalışırıq ki, istedadlı insanları sizə tanıdaq və sizinlə tanış edək. Baxaq görək onların istedadlı adamları olan bu gözəl insanlar hansı mövqeydə öz istedadlarını göstərdirlər. Beləliklə, bugünkü qonağımızı da mən sizə təqdim eləmək istəyirəm. Rab İbrahimov. Gənc müğənni, istedadlı müğənnidir. Düz o qədər də populyar olmasa da, bir çox bizim telemekanlarda öz səsi ilə, öz sənəti ilə sözün deyib. Və istərdik ki, bu gözəl insanı sizə yaxından tanış edək. Onun həyat və yaradılığına, musiqi olan məhəbbətini, sənətdə olan hörmətini sizə bir daha əyan edək. Beləliklə, biz qarşılayacağıq indi Rauf qardaşımızı. Rauf qardaşımız da ilk növbədə öz tərcümeyi halını bizə danışacaq. Siz tamaşaçılarımız da eşidəcəklər. Hoş gəlmişsən, sabah gətirmişsən, həmişə sən gələsən. Bizim bugünkü gündə Baku News TV-nin qonağımız var verilişidir. Və bugünkü gündə də qonağımız Rauf İbrahimovdur. Bir daha sizə xoş gəlmişsiniz deyirik. Həmişə sizi kimi gözəl insanlar bizim qapımızı açsınlar. Biz də sizləri Azərbaycan xalqına tanıdaq. Beləliklə, həmiyə olduğu kimi, mən yenə bir sual verəcəm sizə. Siz kimsiniz, nəçisiniz, neçənci ildə dünyaya gəlmişsiniz, hansı bölgədə? İstərdim ki, bir balaca tərcümi halınızdan maraqlanaq, tərcümi halınızı öyrənək. Buyur. 83-cü il təvəllüdüm. 1983. 1983. Nefsalar ayında anadan olmuşam. Lav yaxşı.
29 yaşımda istemişim ki sənətə gəlim. Sənətə gəldim, 2 ildir müğənnilik fəaliyyətimi bir çalışıram, alınır şükür Allah. İnşallah, inşallah. Hansısa bir musiqi təhsiliniz? Təhsilim yoxdur, Allah vericisidir. Oxumuşam, çox müğənnilərdir ki, gözəl səsim var. İndi bugünkü toylara da gedirəm, çörəyim. Əsas toydur, əsas toydur bugünkü gündə. Yəni ki, sənət ayrı, toy ayrı, bunları müqayisəyə qoyanda görürsən ki, elə o sənət adamları hamısı, deyək ki, 90% toyla dolanırlar, toyla yaşayırlar. Və el sənətini də, el necə deyirlər, adət ənələrində də, bu sənəti də el, bu adət ənələrində tanıdırsınız. Lap yaxşı. Bax, indi bu ailəli siz yoxsa? Hələ ki, subaysız. Papa, mama evdə, Allah canlarını salamat eləsin, onlar rayonda yaşayırlar. Siz isə gəldiniz Bakıya və başladınız müğənniliyə. Bu Neftçala rayonda da olanda müğənniliyi ilə məşğul ediniz, yoxsa yox? Yox, burada gəldim, yaxınlarım, dostlarım sənətlə məşğuldur, mən də baxdım onlardan öyrəndim. Hə, lab yaxşı. Ən iç, mən nətər deyirlər, sənətə gəlməyim Eza Seyidcahanın sayəsində oldu. Hə, Eza Seyidcahan xanıma da can sağlığı arzulayır. Sağ ol, amma. Eza xanıma huzurum. Mən doğrudan o xatirini çox istəyirəm. Biz bir-birimizi tanımasaq da yaxın, amma sənət adamıyıq da. Eza xanım həmişə məğrur qadındır. Yəni ki, heç kimə əyilməyib, əyilməyəcək də, həmişə də sözün deyir. Biz bəzi görürsünüz ki, ağzı göyçəklər belə sənət adamları haqqında Eza belə oldu, Eza belə getdi, amma Eza xanımın da öz sənətdə dəsti xətti var, bəli. Çünki həmi o gözəl xanımdır. Mən onu həmişə deyirəm, gözəl də bəstəkardır, yaradcıdır. Çox sağ ol, yaradcı insandır. Və həmişə də mən onu balet eləmişəm də, yəni pərəstikarı olmuşam. Həm sənətin vurğunuyam, həm də ki, öz də gözəl xanımdır, elə gözəlliyinin də vurğunuyam. Allah onun balasını xoşbəxt eləsin. Ona mən bolluca nəvə nəticə arzulayıram. Çünki Eza xanım çox zəhmətkeş xanımdır. Bu, ona dəyər. İndi, Rauf qardaşım, bax, indi gəldiniz Bakıya, bir neçə dostların əhatəsində dedilər ki, bu sənətlə məşğul ol. Necə bu sənətlər uzun bir, deyək ki, konservatoriya, bir ali musiqi məktəbinə? Fikiriniz var. Fikirləşirəm, inşallah fikirləşirəm. Siz vakal üzrəsiniz, yoxsa xalq mahnı? Estrada. Estrada. Xalq mahnılarına da yer verirsiniz. Var. Hə, laf yaxşı. İndi istərdim ki, o gözəl oxuduğunuz hansısa bir mahnı? İlk təzə mahnım çıxıb, Sevirəm Səni. Sevirəm Səni. O kimin bəstələdir? Bunun elə bir sözləri Zahidə Günəşindir. Zahidə Günəşindir. Bəstəkar, gənc bəstəkar Arif Səlimovun. Lab yaxşı. Bəstə, musiqi, Arif Səlimov. Onlara da can sağlığı arzulayırıq. Elə isə Sevirəm Səni. Gəlsin. Gəlsin musiqisinə qulaq asa, sonra söhbətimizi davam eləyərik. Yatar yatar durmazdım, əğmə olsam dilimdə, ömür boyu susmazdım. Yuxu olsam gözümdə, yatar yatar durmazdım, əğmə olsam dilimdə, ömür boyu susmazdım. Sevirəm səni, sevirəm səni, sevirəm səni bir ömür boyu. Sevirəm səni, sevirəm səni, sevirəm səni bir ömür boyu. Şam olsam özüm, yandırardım odunda, gülə gülə əcələ
can vererdim yolunda. Şam olsam özünü yandırardım odunda. Güle güle cana can vererdim yolunda. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Azizim, senin için döyünür bu üreğim, bu nersin. Senden ayrı bir günü gün saymıram azizim. Senin için döyünür bu üreğim, bu nersin. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Şam olsam özümü yandırardım odunda. Güle güle ecele can vererdim yolunda. Şam olsam özümü yandırardım odunda. Güle güle cana can vererdim yolunda. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Sevirem seni, sevirem seni, inanmıram. Sevirem seni bir ömür boyu. Sevirem seni, sevirem seni, sevirem seni bir ömür boyu. Çok sağ ol, çok sağ ol, çok sağ ol. Allah sevindirirsin. Amel'e özümü gençliğilerine kaytardı. Sağ ol, Allah'ım. Rav, bu uşak vakti eşitliğime göre tez kaçardın. Medeniyet evinde o. Çok hoşuma gelir. Çok elə bir ki, bir orta məktəbdə Neftçalar ayında bizə medeniyet çok yakın idi. Əli müəllim var idi, siz də deyirsiniz. Haa, tanıyıram, dostumdur. Tez-tez qaçırdım oyunu. O da oradan mənə deyir ki, səsin var, səndə nəsə var, səndə aktyorluq var, səndə səs var. Mən dedim inşallah qoy böyüyüm, orta məktəb qutarım. Mən gəldim. Doğrudan belə ətrafımda Allah ömür versin, öz həmkarlarım, öz yaxınlarım, yerlərim, xalq artisti Məlikə Əsədova tanıyırsınız. Bəli, bəli. Yaşayan əfsanə, gözəl insan. Bəli, Zahidə xanım, Eza Seyidcan, çox hansılan deyimsə, onlar hamısı bizim dayaq olubsun. Hə, zulmamdı, yerlərimdi, Bilal Əliyevdi, həmişə dəstək olublar ki, sizdə nəsə var, oxuyun. Bəli, bəli. Deməli, onlar nəsə sizə görübsə, siz də bu sənətin dalıcan gedməlisiniz. Bəli. Çox gözəl, elə mahnınız da gözəl deyib elə. Mən də doğrudan da o ötən günlərimi qaytardı. Sevgi günlərimizə, xatirənə günləri yaşatdı. Rav, indi belədir ki, məsəlsin, çox vaxt görürsən bu show biznes əhlində. Mənə gəl ki, elə bu show biznes əhlində elə siz qoşulmamışsınız. Elə ki, yavaş-yavaş addımlayırsın. Elə çox qalma-qallar, dedikodular. Elə şeylər sevmir. Yox, bax, istəyərindəyəm, onlara yaxınam. Məndə elə bir şeylər yoxdur, sırf iş, aləmi düşünürəm, sırf ev, iş, dostlarımı. Bəli, bəli, elə olmalıdır. Sənət yoldaşlarım, bunu heç vaxt pis günlərini istəmərəm. Həməşə, mən deyirəm ki, ay Allah, onlara da çox verir, mənə də yetir, onlara da yetir. Bəli, mənə çox xoş olar olur. Bilirsiniz, mən məsəl üçün o köhnə sənət adamlarının, deyək də, ən kiçik nümayəndələrindənə
Ama böyle şeyler yok idi. Çünkü telekanallar arttı. Evveller diyor ki, bir tane Azerbaycan televizyası vardı. Bir de ki Rusya'nın iki kanal vardı işte. Evveller biz mesela bu eferlere çıkan deliğinde bir hafta bizde yoklanış edildi. Yeğenimizden tutmuş ondan sonra. Saçımızdan tutmuş. Böyle hamısını böyle birce birce yoklayarlardı. Diyor. Şimdi elen çiğneler olur ki görürsünüz ki çıkarlar öyle ay menem menem. Bu bazen o bir televizyon kanalı var. Orada show business'lerden sohbet gelirler. O onu tartıştırır, bu bunu tenkit edir, bu bunu tehkir edir. Bunun dostlarına daşıyor. Bu bunun dostlarına. Bunlar demeli, bunların məqsədi ancaq denen sinyallerle ileri gitmek. Ancaq birbirine kalma kalma. Ama bakırsan ki sənət sənətdən söhbət gedə bilməzsən. Sənət yoxdur. Qalma qalır. Bilirsən, 2 gün, 3 gün gündəmdə olan şey. Amma maşallah sənət, olsun deyirəm ki, daima yaşayan. Özlərinə qismət olsun. Belə həmişə də toydan danışırlar, toylardan danışırlar. Məsələn, mən elə bir sənət adamı ilə mənəm mənəm deyənlərlə də ki, sənəti də yoxdur. Elə mən sənət adamı deyirəm. Düşmüşəm bir məsələyə. Mən orada məsələn deyək ki, toy mən idarə eləmişəm bir masada hər kimi. Adı bir tane muğam zakaz edilir, okuyabilmiyor. Bu sənət adamı bacarmıyor. Məcbur olmuşam, özüm okumuşam. Çünkü ben o sənətin içinde büyümüş bir adamım. Sənət adamlarını görmüş bir adamım. Rəhmətli Ədil İskəndərovdan tutmuş. Allah rəhmət eləsin. Mənim müəllimim olan Qul Əsgərovdan tutmuş. Gözəl insan. Bəli, düz, o da Salyandan eləyir. Bəli, bəli. Onun bir xalası qızı vardı, bizim Göyçaydə mədəniyyət evində işləyirdi, Qulu müəllimi Dərya Əliyeva. O da Salyan zonasından idi. Qulu müəllim də özü Salyan zonasından idi. Mənim müəllimim olub. Muğamdan mənim üçün o dərs deyib. Həmişə deyirdi ki, sən oxumanın dalıcan gedir. Artistlikdən heç nə çıxmayacaq. Artist, düz, artist. Dedim, yox, elə mən artist olacağım. Artist gəlmişəm, artist öləcəm, belə belə. Hə, indi baxıb görürüm ki, həqiqətən də bəzən görsən, el şənliklərində iştirak edirəm mən. Dəvət edirlər. Məsələn, dəyə kimi, tamada deyək də, belə məclisləri idarə edirəm. Hərdən görürüm ki, elə oxuyanlar var ki, amma gəl girən ki, maşallah olsun, bu hər gün, yəqin bunların quruğu belədir. Quruq ayrı şeydir, quruq deyərlər, quruq ayrı şeydir. Bəxti yox, sənəti yoxdursa da bəxti var. Düz. Bu sənətdə də naxış, naxış birinci yolu tutur. Naxışa insana rol, bir rol oynayır. Bəli, 50 yaşında da gələ bilər, 60 yaşında da gələ bilər. Elə bir sənət adamı var ki, məsələn, yazıdır da, talih. Talihdir. Allahdan verilən ona ruhdur. Bəli. Mən həmişə deyirəm ki, ana bətində biz olanda Allah Taala artıq bizim kitabımızı orada yazır. Yazır ki, sən gələcəkdə nə olacaqsan, sənin həyatın nə olacaq. Məsələn, ikiz qardaş dünyaya əmələ gəlir, ikiz. Bir ana bətində. Bir də görsən, biri varlı olur, imkanlı olur. Şəraitdir o, bir görsən açından ölür. Heç imkanı yox, şəraiti yox. Hamıya Allah can sağlığı versin. Allah Taala bizi yaradıbsa da ruzumuzu da bizdən qabaq təyin edib ki, bəli. Rab çox gözəl, mən çox bəyəndim bu gözəl mahnısını. Ondan başqa hansı bir mahnılar üzərində işləyirsiniz? Ondan sonra da Mələk bir də sevər oldu. O kimindir? Bu da elə bir sözləri Rövşən, bəstəkar Arif Səlim. Lap yaxşı, lap yaxşı. Bir Azərbaycan xalq arası Nasbər xanım onu İnfaziyalarda oxuya bilər, bir də iki bir adama icazəsi verilir. Niyə başqa adam oxuya bilmir? Oxuya bilməz. Məsələn, toylarda zaten. Toylarda oxuya bilər. Ama efirlərdə yox. Efirlərdə Nasbər xanımdan lav yaxşı, çox gözəl. Onda isə elə o mahnı dinləyək. Sonra yenə söhbətimizə başlayaq. Əlli dünyada, sən bu dünyada yaşaman namım. İnan ki olmasın sənsiz yaşamım. Başqası haramdır, sən halalım. Uyma ki tək qalım, sənli dünyada. Sən məni sevərsən, yaşayaram mən. Yanımda olarsan, bitər güssə gəm. Sən Allahın bəxşisən, sənsiz kiməm mən. Qoyma ki tək qalam, sənli dünyada. Qoyma ki tək qalam, fani dünyada. Göydə də mələklər bizə ağlayır. İçimdə sevgilər qalıb sızlayır.
ağlayır bu ürək sən ağlayır Qoyma ki tək qalam sənli dünyada Göydə də mələklər bizə ağlayır İçimdə sevgilər qalıb sızlayır Ağlayır bu ürək sən ağlayır Qoyma ki tək qalam sənli dünyamda Qoyma ki tək qalam fani dünyada Göydə mələklər bizə ağlayır İçimdə sevgilər qalıb sızlayır Ağlayır, ağlayır, bizə ağlayır Qoyma ki tək qalam sənli dünyada Göydə mələklər bizə ağlayır İçimdə sevgilər qalıb sızlayır Ağlayır, ağlayır, biz ağlayır Qoyma ki tək qalam sənli dünyada Qoyma ki tək qalam fani dünyada Sən mənim ol, mənim ol, mənim ol Tək mənim ol, mənim ol, mənim ol Sən mənim ol, mənim ol, mənim ol Tək mənim ol Mənim ol, mənim ol Bu kədər Bəli, çox sağ ol, çox sağ ol, ayram Allah sizə ömür versin Çox sağ ol, çox düşüncəli mahnılardır, çox doyumlu musiqilərdir. Allah yazarlara da can sağlığı, sizə də can sağlığı versin. Asofu da Eyzə xanıma. Mənim salamımı ona yetirəsiniz. İnşallah, inşallah. İnşallah onu da bir gün Allah qoysa. Qonağımız var verilişinə dəvət eləyəcəm. İnşallah. Mənə elə gəlir ki, bizim dəvətimizi qəbul eləyər. Dəsinə eləyər. Gələr inşallah, Allahın köməkliyi. Rab, indi yeni-yeni mahnılar üzərində işləyirsiniz. Yeni-yeni, bəs. Neçə dənə belə mahnı yazdırmışsınız, hal-hazırda var, hazır. Hazır demək olar, az qalıb, albuma az qalıb. İnşallah. İnşallah. O da yaxınlarda İnşallah. Işığınızı görər, onu da elə biz təqdimatını eləyərik. İnşallah, sizin efirdə Allah köməyinə. Rab, sizin o, deyək də, bu nəsildə, bu ailə tərəfdə, atana tərəfdə, belə musiqiyə meyilli bir... Mən... Papanın, mamanın? Yox, valideynlərim yox, heç vaxt sevməyiblər. Valideynlərim nə sənətin sahib olub? Mənim atam aşıq ənaq nəsildir. Hə, Allah rəhmət olsun. Allah sizdən də öyrənə rəhmət. Saz uzadı var onda. Səbəsmə, hər şey. Deməli, ailədə musiqiçi vardır. Hə, belə bir sənətdə var. Hə, ata başında var. Lap yaxşı. Yəni ki, bu nəsillikcə cinslə olan şeydir. Bu gəlir. Deyir, ot kökürsün də bitirər də. Deməli, Atada musiqiyə həvəs varsa, saz varsa, o evdə saz, balaban varsa deməli o sənət yaşayır, həmişə yaşayır. Neçə qardaş bacısınız ailədə? İki bacı, iki qardaş. Allah saxlasın. Qardaşlar evdədir, rayonda, bacılar da kənddədirlər. İndi ailə quranları var. Qurublar, Qardaşın da necə belə? Qardaşım da ailəlidir. Hə, yəni bu sənətə meyilli? Yox, heç vaxt sevməyib, sonra belə gördülər daha belə maşallah. Mənirəm. Başqa ixtisası sahibdir, doğru, lap yaxşı, çox gözəl. İndi hal-hazırda hansı mahnı üzərində işləyirsən? İndi qabaqdan deməyim, işləyirəm, inşallah görərsən. İnşallah, indi bir iki dənə də yağın elə. Hə, lap yaxşı. Bu, ümumiyyətlə, çox xərc tələb eləyir də bu mahnı, albom, diski buraxmaq. Aranjmanı var onun. Bu aranjmanı var. İki zamanda çox çətindir, əlbəttə. Çox çətindir. Məsələn, gedirsən bəstəkar yarına, Deyir ki, bu mahnını, məsəl üçün, bunun sözlərini sən 2000-ə satıram, 3000-ə satıram, onu alırsan, sonra gedirsən onu bəstəkarını tapırsan, bəstəkar da bir qiymət oxuyur, bəstəliyir notu verəndən sonra gedirsən aranjmanın yanına,
Bəli, orada bax, haradasa 1 manı 5 min, 6 minə gəlir. 10 minə də gəlir. 10 minə gəlir. 10 minə də gəlir. Ən belə yaxşı hit 10 minə də gəlir. 10 min manata. Deməli, ən çox burada qazanan, sözləri yazan olur, şair olur, bundan sonra bəstəkar olur. Aranjman, demək olar ki, aranjmançı az pul alır. Az pul. İndi deyək ki, tutalım ki, bax, bir dənə maniyə 10 min manat xərc çəkirdi. Bu 10 min manatı sən gərək toylara gedir, neçə toylara gedirsən ki, bu 10 min manatı çıxarda biləsən. Haradasa bir 10 dənə toya getməlisən. 4-5 belə 10, baxır, 10 dənə toya getməlisən. Getdin bir dənə mahnıdır, 2 dənə mahnıdır oxudun. Ancaq müğənnidə var ki, məsəl üçün, Səməd Səmədovu götürəkdi. Mənim çox hörmətim var ona. Bizim. Mən bir dəfə olmuşam ondan toyda, haradasa, çoxdan bir. İnandırım ki, o həmi toyda şovmenliyə edir. Bilirəm. Həmi aparıcılıq edir. Belə canı dildən, belənçinə, o elə toy aparır ki, idarə edir ki, məsələn, həmi... Arada hərdən mənə deyirlər ki, efirdə elə bir, efirdə deyir ki, mənə deyirlər, Rafi, efirdə elə bir çəkinirsən, utanırsan, toylarda gücür olursan. Elə bir ki, toy aurasına girəndə mən daha belə, maşallah, ruhiyyəm gözəl olur, danışıqlar olur. Oradan pul gəlir, oradan pul gəlir. Oradan de gözün növrə götürülür, hə, bizim toy olacaq, gələ bilərsin, deyirəm, hə, nə qədər. Mən ömrüm boyu, mən efir vasitəsi. Mənə kimi qiymət olur. Qiymət demirəm, qiymət demirəm. Elə, nə verərsən, verərsən, güc o yedir. Bilsən, müğənni kim? Damara görə qanavalı. Müğənninin ucaldan tamaşaçıdır. Bəli. Şükür Allaha da o kütlə məndə var. Özümə görə mənim öz insanlarım, öz sevənlərim var. Nə yapıyorsun? Allaha çox şükür. Elə tək ki çevirəsən, tək ki yavaş yavaş. Gözəldir, xalqımdan da razıyam, millətimdən də razıyam. Allah can sağ olsun. Rauf, sənin öz tamaşaçıların vardır. Sənin öz sevən, düzdür. Bir müğənnini, bir aktyoru bütün bu 9 milyon sevə bilməz. Hamı sevə bilməz. Elə cinəsi olur ki, şəxsən mən özüm. Mən məsələn teatr aləmi döndü, mən alqışlanırdı, məsəl üçün, sevilirdi. Onun içində elə bir adam var ki, məndən xoş gəlməyən də var, sənətimi sevməyən də var, özümdən xoşu gəlməyən. Bu, bilirsən, bu xalqım deyəndə hamını nəzərdə tutmaq olmur da. Məsəl üçün, deyək ki, bizim mərhum sənətkarlarımızdan, aktyorlarımızdan, məsəl üçün, mənim işə əlimdən tutub, Hazır Baba Bağır. Mən teatrda işləmişim, Tənqid Təbliğ teatrında. Deyirdi, cavanları irəli bıraxaq. Görürsən, şərait yaradır. Arif Quliyevlə də bir işləmişəm, Allah ona can sağlığı. O da, o da. Həmişə deyirdi, Ərman, mən oynamışam da, sən oyna gələm. Toylarda elə can atır ki, bəli, hə, gecikərsən, qoy sən tez yola verim. Bəli, çünki... Mənim böyük hürmətim var Arif. Çünki o Arif Satira teatrı vardı, biz qastrolara çıxardı, mən o vaxt onun teatrında da çalışmışam. Haradasa 97-ci illərdən, 96-97, bundan çoxdan tanıyıram o. Bu illərdə Arif Satira teatrında biz Şəmkirdə qastrolda oldu, Arif Satira teatrında, Karnetliyə. O qədər onu sevirlərdi, o qədər ona pərəstiş edirlərdi. Belə məcburən qolundan tuturlar ki, bu gecə, bu gün bizdə qonaq olun. Hansı qapıya girimcə, ayağının altında onu qoz kəsirlər. Yəni, mən bunları gözüm görüb, şahid olub. Mən Neftçalada haradasa 94-cü ildə olmuşam qastrolda. Tənqid Təbliğ teatrında işləyəm deyə. Əlim-əlimdə deyəm deyə, o mədəniyyət şöbəsində. Onda tanış olmuşlar. Orada vaxtı biz bütün o Neftçalanın kətlərini gəzdiyi, məsələn, ən yadda qalan ki, xov qarabıcaqdır, nədir? İndi Salyan zonasını keçir, ondan sonra başqa o Banka kəndi var, Banka qəsəbəsi var. Oralarda bir çox, məsələn, biz getdik orada internetdə, internet məktəbi vardı, orada konsert verdik. Çox çıxışlarımız oldu. Allah bu sənət adamlarına can sağlığı versin. Hara deyirlər, qalmıram. Yox, yox, məsəl üçün, elə olur ki, valla, mənə məsəl üçün özümə zəng edirlər ki, Evladımın toyudu, istəyirik toyudu, mən sən idarə eləyəsən, imkanımız yoxdur, mən deməmişəm ki, yox, mən gələ bilməm. Elə olur ki, mən o toydan heç bir köpüyü də qazanmamışam. Ürəyi mən istəyib ki, mənim evladımın toyunda sən iştirak eləyəsən. Ürəyi mən istəyib. Məni istəyən yerdə, məsələn, mən görünürəm. İstəməyən yerdə görünürəm. Yığıram, özüm deyirəm, məsələn, belə bir şey, təşkilatçıya özüm yığıram, deyirəm ki, mən indi ilə eləyirəm, amma mən deyirəm ki, 2 ildir başlamışam, mən görünməliyim ki, insanlar... Sən hələ iməhliyirsən, amma belə bir şey. 2 ildə də ki, çox şükür ki, Allaha öz sözümü demişəm, ilhamla irəli gənclərə, gənc idmançılara konsertim olub, metropolitin konsertim olub, hamısında orada mən yanımda Alim Nəvoğlu olub. Laf yaxşı, hə, iştirak edə
Şimdi yeni bir mahnıya kulak asa, sonra söhbetimizi. Yeni mahnım, orada bir güzel Reyhan mahnısı var. Ha, onu da işledim. O kız seni sevirse inan ki candan keçer. İndi eğer yine mi pencereden daş gelir? İndi hazır gözlerden kumar gözen yaş gelir. Ayda şatan bəxtəvər attığın daşdan keçer. O kız seni sevirse yolunda candan keçer. İndi eğer yine mi pencereden daş gelir? İndi hazır gözlerden kumar gözen yaş gelir. Gelin dostlar oynayar Reyhan, Reyhan deyek güle şadlana heyran, heyran. Gelin dostlar oynayak Reyhan, Reyhan deyek güle şadlana heyran, heyran. Deyir visal vaxtıdır. İndi meğer yine mi pencereden daş gelir? İndi hazır gözlerden xumar gözen yaş gelir. Ay daş atan bəxte ve daşın əcəb vaxtıdır. İndi o daş dil açıb deyir visal vaxtıdır. İndi meğer yine mi pencereden daş gelir? İndi hazır gözlerden xumar gözen yaş gelir. Gelin dostlar oynayar Reyhan, Reyhan deyek güle şadlanak heyran, heyran. Gelin dostlar oynayak Reyhan, Reyhan deyek güle şadlanak heyran, heyran. Güle şadlanak heyran, heyran. Gelin dostlar oynayak Reyhan, Reyhan deyek güle şadlanak heyran, heyran. Gelin dostlar oynayak Reyhan, Reyhan deyek güle şadlanak heyran, heyran. Gelin dostlar oynayak Reyhan, Reyhan deyek güle şadlanak heyran, heyran. Sömür versin. Rab, deyirəm ki, bu sənət aləmində sənət adamların çox əziyyət olurlar. Bəzən görsən ki, illərlə elə bu sənətin arxasınca gedirlər. Yaş ötürür, bir də görsən, ömür də öz işini görür. Bu sənətdə də sizin yəqin ki, öz əziyyət çox olsun. Çətin anlarım olur. Prosta ki, danışmaq istəmirəm belə, gizlətmək istəyirəm. Nə bilim, deyirəm, birdən deyərlər, bu ağlayır, bu... Yox, öz həyatından, taleyindən danışdım. Valla, necə deyim, çox olub, çox olub. Məsələn, düzdür, sənət dostlarım olub mənim elə, gözümü açanla yanımda yaxınlarım, dostlarım olub. İstəməmişəm ağız açım, gecə olub, axşam çağı olub, deyim, fikirləşmişəm, ay Allah, mən hara gedim, kimə gedim, kimə üst tutum. Elə öləndisinə qaçmışam Neftçalıya, yenə tezlərindən gəlmişəm, belə-belə mənə günlərim olub, əziyyətlərim olub. Mən də elə o günləri keçirmişəm. Çox olub. Kətlən, mədəniyyət arasında. Dostlarım bilib deyiblər ki, məsələn, elə bir yaxınlarım adlarını çəkməyəcəm, sənə müğayənin dostlarım deyib, sən dəlisən, sən niyə deməmsən ki, mən, məsələn, oradan bura gedirsən rayona yenə, deyirəm, yox.
sizin de evladınız var, aile var evde, yük olmak istemiyorum, yük olmak istemiyorum. Ona göre şükür Allah'a ki bu senete, şükür Allah'a bu halıma, her birine insanlara, mene kim kömek olup Allah ona ömür versin. İki yılda mene evim doldu. Dostlarım da oldu, senetim de oldu. Çok şükür Allah. Allah'ından ben Allah'ımdan çok razıyım. O deyirsən ki, o gecə məsəlsin, harada qayran, hara gedin, məsəlsin. Elənçiyinə mən, düz 4-ü, rayonla bizim kəndin arasında artıq bir 30 kilometrə yaxın məsəl. Mən gecə saat 11-dən məşqdən çıxırdım, gəlirdim o göçədə bir çay var, körpü. Körpünün altında o qədər yatmışam ki. Heç kimi narahat eləməmək üçün. Gecəni yatmışam orada. Gündüzü de ki səhər tezlərindən durub getmişəm. Kafeylərdə işləyirdim, restoran gündüz. Deyirlər ki, böyle, sən hardansa tanıyırıq. Əvvəl də elə mən belə kanallarda çıxmışam da. Belə imkansızlıq olurdu. Yenə də gedirdim məsələn elə bir kafeyə, belə yerlərə. Üstdə bəli. Deyirlər, belə tanış edirəm, yəqin kiməsə bənzədirsən. Evet. Çox. Evet. Çox. Bu əziyyətli günlər olur. Yarışmalarda necə iştirak edirsən? Yarışmalarda olmuşam, yarışmalarda. Hansında məsələn? Necə deyim sizə, belə çıxmışam da, olmuşam da, tədbirlərlə, məkanca tədbirlərlə bağlı. Tədbirlərlə bağlı, dövlət tədbirlərlə. Dövlət tədbirlərlə, türmədə buyurlar, elə bir konsertim oldu mənim, birinci elə bir... Lap yaxşı. Rayonlarda olur, məsələn, metropolitin konsertlərim tez-tez, məsələn, mən dəvət alam olur. İnşallah olsun, tək olsun, tək həmişə. Cənab Prezident Allah ömür versin, can sağlığı versin. İlhamla irəli gənclərlə, idmançılarla konsertim olub. Lap yaxşı, lap yaxşı. Çox gözəl, çox qəşəng, doğrudan da. Bax, Perənçinə istedadlı insanları biz çalışıram ki, həmişə axtarım, sorarım, doğru. Elə olur ki, özəl kanallara çıxa bilmirləndir. Özəl kanallar bilirsiniz, ha? Nə qədər verəsən ki, ora çıxasan, özrü tanıdasan. Aa, bu çətindir. Əsas bu dəqiqə bu irəli getmək üçün maliyyə düzdür. Bəli, maliyyə cəhətdən. Elə insanlar, istedadlı insanlar var ki, o maliyyə problemi ilə üzləşirlər. Efirlərə də çıxa bilmirlər, elini də itib batırlar. Çox acab gözəl səslər var. Bəli, elə istedadlı, bəli, bəli. Mən... Adam da böyür olur. Bəli, İnsanın adam olmaq, məsələn, insan olmaq. Bəli. Kimsə sənə kömək eləsin, harasa tapışsın. Ən çox indi... Daha çox deyirlər, dur, daha çox olmasa... İndiki zamanda... Bəli, indi la təkan. Nə qədər deyirəm də sizə, o bütün günü gözümüzü mazut eləyən o müğənnilər var ki, çıxırlar efirlərdə. Yorulmuşuq. Yox, həmi yox. Mən onları efir... açırsan filan kəs. Bəli, açırsan filan kəs. O dəqiqə söndürürəm. O dəqiqə söndürürəm. Baxıram bir o ictimai kanallarda zatda görürsən siyasi mövzularla bağlı olan verilişlər var. Onlara baxıram. Çünki artıq bezmişik. Onlar bizim evimizin içinə nə cür gəlib girirlər, necə gəlirlər, hansı yolla bilmirəm. Məsələn, bir çox telekanallarda elə layihələr var ki, elə teleproqramlar var ki, baxmana dəyir, baxır. Həm bəziləri ilə tuturlar, elə şov biznes buradan getdi, nə bilim mən, kim kimi söyləyir, kimin işi hara düşdü, kimin iti qaradır, kimin bir şey aldı. Biz də üzr istəyirəm, o sözünü kəsirəm, o bir də görsən, jurnalistin biri yığır məni. Rahat, mən istəyirəm sənin savadın var da, sənə irəli eləyəm. Deyirəm, hə, buyur, işləyirəm. Xanım, nə qədər verə bilərəm? Xanım da adını çəkmirəm. Yox, demir nə qədər. Mən yaxın dostumdur. Allah rəhmət eləsin valideynin. Vidadı bəyərdənin qızı Aytaz xanım. Allah Allah. Deyirlər, hə, Aytazla gəl şey elə, qalmaqalı elə. Biz səni çəkək ilgizə, biz səni verilişdə. Deyirəm ki, mən istəmirəm də. Mən istəyirəm ki, oxuyayım, sənət göstərim. Tamaşaçılarımın, insanların içində mən bir abur olmaq istəmirəm qalma. Sənət göstərim, oxuyayım, onlar mənə onunla tanısınlar, o şeylərlə tanısınlar, o irəlləmələrlə, qalma-qalma mən nəyət də qalacaq, nəyə öz göstərəcəm. Baba, bizim bu ANS kanalında layihənin rəhbəri Sadiq xanımdır. Mən doyunca ona can sağlığı arzulayıram, öz salamımı yetirirəm. Bağlama verilişi, məhkəmə verilişi Belənçinə gedirdi. Və bir gün mənə çağırdı ki, baba, belə bir veriliş var, necə köməkli eləyə bilərsən? Mən müəyyən məsəlsin yoldaşları o məhkəmə verilişlərinə göndərirdi. Özüm də iştirak edirdim, çıxış edirdim. Və bir günləri bir yoldaşı çəkdik, deməli. O adam da evlidir, ailəli, uşağı zadı. Güyə rəhmətə gedib. Və səhərsi eşitdim ki, bu həmin adamın rayonun adamdır, amma burada yaşayır. Rayonda da kətdə adam qalmıyor. Hamzı yığışıb onun hüzrünə gəlir. Yalanla. Yalandı, o yalancı verir şeydir. Həyatı mövzudan danışırdım, verir.
Yığışıb gəldim, buna baş sağlamayı, bu da qapıdan çıxıb böyle görürlər ki, bu sağ salamat adam. Bunun darma bir şey. Aa, bəs sən ölməmsən, bəs səni biz efirdə zatda gördüyü yerə divarı verir işte. Bəs sən qaydıblardan ha. Böyle verilişler çok olurdu, sonradan yavaş yavaş yığışırdı ama deyim ki, hayatı mövzularıydı, olan şeyleriydi. Bazen görsen ki, indi de bu telekanallarda, öyle ha, kalmaqal yaratmak için kimse kimse buluştursunlar, oradan pul götürsünler. Gel seni kimlese, kimlese calıyak edeyek, güya ki ne ayırsın, sen suyun buradan axmalıydı, axmamalıydı, ha, kalmaqal olsun. Efir boş kalmaz o, düzdür, düzdür. Efir boş kalmamak hatırına bu verilişleri verirler. Ama öyle lahiyeler var ki, aparırlar telekanallara, onları kabul edemirler. Görürler ki, halkın xeyrindedir bunun. Kabul edemirler. Ve bunlara öyle şey lazımdır ki, bunlara ancak kalmakal lazımdır. Yine müeyyen kanallarda çıksınlar, bu böyle getdi, bu böyle geçsin. Hiç vakit sevmiyorum. Özümden böyle. Gitme, hele verilişlere de gitme. Özümden böyle. Ben özüm şahsen neyse de o kalmakal verilişlere deyipler ki, gel böyle bir şerait yaradan, gitmemişim. Neyin ne? O kalmakalla ben çıkayım. Evvel bunlar kanlamışlar Elmir Əliyevi. Düzdü. Çıxardı, Elmir Əliyevi güzel insandır. Sözde düzünle diyen adam. Çıxardılar da Elmir Əliyevi. O yazıq da başlıydı danışmağa, ora bura. Neyin, son vaxta görsün de yok defirlerden. Getmek lazımdır böyle verilişlere. Hemşe öyle veriliş çekmek lazımdır ki oradan millet nese bir menfaat götürsün. Nese böyle ağla batan söz götürsün, iş götürsün. Mentiqli bir şey olsun. Yoksa bu çıktı falan kesin, falan kesin. Falan 10 tane maşını var. 10 tane maşını var. Falan kesin 1 milyonluk doları. Zehmet çekip olup. Öyle müğendi var ki, öyle müğendi var ki. Açığı deyim de. Onun ne evi de var, ne maşını da var. Hiç ne yok. Gelir, bir tane villanı kredit götürüp bir gün yiyor. İki tane maşını getirir, ne kadar sever koyur. Falan kesin böyle maşını da var, falan kesin. Bak böyle verilişler bir de görsen ki, şahsi ailelerde söz söhbete emel edilir. Ben bir de görsen, hayat yoldaki, ya görsen, sen de sənət adamsın da, görsen o iki tane maşını, villası. Onun var sende. Sen yok. Halbuki onun yoktu, ha, hamısı bunlar bir günlük kredittir. Bak bunlar, bunu sen deyir o gizletmeyle deyir ya. Ama öyle sənət adamı var ki inandırım sana. Məsəl var atalarımızda dama dama göl olar. Bəli dama dama göl olar. Bizim sənət adamları, yaxşı sənət adamları o yaxşı atlara minib gediblər. Büyüyündən sonra o gələn hamısı cır. Mən deyirəm ki cır sənətin nümayəndələrdir. Cır ey cır. Çıxır öyle hay huy hay huy. Yaxşı bir dənə mahnı var, sən məni sev, mən səni sevdimsə, sevdim də qutardıq da, sevgi qutardıq. Qatar getdi, da, qatarın dalısınca bak, ortalığa bir, elə bir mahnı var mı ki orada sevirəm sözü yok, hamısında bak. Çünkü bu incə sənət deyil, bu həyat özü sevilmək üçün yaranıb, sevməkdən ötürü yaranıb. Ona görə də mahnılarım, mən səni sevdim, sən məni sevdin, nə bilim, nə. Heç nə, baxırsan heç nə. Ben həmişə deyirəm ki, Allah rəhmət eləsin, Məmməd Bağır Bağırsı ya deyir. Gör nə qədər mahnılar qoydu getdi. Hamısı da toy, ey şənli heyran. İndiyə qədər də oxunur. İndi, oxuna şey. İndiyə qədər də sevilir. Bəli, rəhmətli Səxavət Məmmədov indiyə qədər də sevilir. Mən açıram interneti ancaq rəhmətli Səxavət Məmmədov, Məmməd Bağır Bağırsı. Əl baba, ondan sonra qulaq söylüyor. Bunları mən eşidirəm. Mən o təzə gəlirik, elə cavanlarımız var ki, sağ olsun, bak, verir, bak, hanım, əliyim, hanım. Muğamatımız yeniden üzə çıxdı. Gənclərimizdən necə muğama pərəstişlər görürsən, necə muğam oxuyanlar. Bəli, bəli, dəstək. Cavan-cavan muğam oxuyanlar var. Alim Qasımov bir tərəfdən, Mənsum İbrahimov bir tərəfdən, ondan sonra Zabit müəllim bir tərəfdən, Arif Babayev bir tərəfdən yetişdirirlər. Ulan tələbələri var. İsteyir estrada mühendisi olsun, isteyir xalq mahnılarını oxuyan mühendisi olsun. Estrada mühendisi de hiç olmasın, muğamatdan bir iki kəlmə qanmalıdır, bilməlidir, oxumalıdır. Toyda gedmişsən, estrada oxuyursan, birden orada 5 nəfər bir qonaq oturur. Kardeş, mənim üçün bir dənə şur seygah oxu, bir zabil oxu, bir seygah mühendisi oxu. Ya mən bunu oxuya bilmirəm, daha nə mühendisi? Düzdür, düzdür. Həməşə mən deyirəm, bir de görsən ki, məclis olur. Orada hiç musiqi olmuş. Dəvət edirlər. Gedirəm mən suldu oxuyuram canlı. Bəli, bəli. Canlı oxuyuram. Belə baxır, deyir, doğrudan adamın səsi var.
Bəli. Qazanıram, çörəyimdə qazanıram, gəlirəm. Allah bərəkət versin, bəli. Yəni ki, hamı əziyyət çəkir. Amma bir də var ki, falan kəs toya neçə min dollara gedir. Neçə... Mən inandırım səni, elə adamların mexanələr var ki, deyir, mən 5 minə gedirəm. Heç mən onu 5 manatdır. Çoxsa yalandır. 5 manatdır. Mən elə cavan uşaqlar var ki, muğam oxuyanlar. Deyirəm, adı gətirin bunlardan oxudun. Bu pul gəldi, gedər şeydir. Bu sənətdə qalma, bu ayrı şey. Məsələn, biz aktyor nəsiliyik də. Aktyor, biri var tragedik aktyor, biri də var komedinin aktyor. Biri var ki, adamı görürsən aktyordur. Bu elə başdan ayağa duzdur. Bir də var ki, aktyor var ki, 30-40 işdir, onda duzsuz, heç nə. Müğənni var, özü, müğənni də elə. Özü yalvarır restoran müdürünə ki, mənə proqrama sal da. Əməkdar artistdir, mənə proqrama sal, mən gəlim orada. Bəli, mən demişim, bu aktyor yoldaşlara da deyirəm ki, qoyun bu televiziya rejissorları hansısa bir senari çəkir. Qoy səni öz axtarıb tapsın, çəksin, sən ondan zəhmət haqqı tələb elə. Daha sən cibindən pul verib o seriala çəkilmə. Çəkildiyində, çünki o rol sənin boyuna ölçülmür, o sənlik deyil. Sən onu yiyə bilmirsən. Və tamaşaçıya nə tərəf gedizdirə biləcəksən? Ona görə bax, Türkiyə seriallarına baxırıq, görsən çox maraqlı. Başqa seriallara baxırıq, Türkiyəndir. Çəkiciliyi. Bəli, çünki hər aktyorun öz ampulasına görə öz rolu var. Öz rolu var. Mən gedib Koroğlu oynaya bilmərəm. Mən uzaq başı, uzaq başı Həmzəni oynaya bilərəm. Keçər Həmzəni. Çünki mən tipaj aktyorum. Bu tip, bu da tipajdır. Mən durum gedim Koroğlu oynayayım, yox, yox. Bu, hərənin öz yolu var, öz rolu var. Hərə də öz yorğanına görə əyağını uzatsa. Mən elə gəlir ki, sənətimiz də yaxşı olar, sənətdə olanlar da yaxşı olar. Palaza bürün, elə sürün. Rav, indi sizi... Bəzən öz rayonunuza dəvət edirlər, oylara zorla. Çox. Tanışlar, qohumlar, zorlar, belənçi ilə. Mən çox şad oldum bugün sənlə tanış olduğum. Sənin kimi bir istedadlı oğlanlar. İnşallah biz gələcəkdə proqramlarınızda sizi yenə də dəvət edəcəyik. Hansısa bir mahanınızı var orada? Mənim orada elə bir həsrət nəğməsi var. Sözləri Qənrə Paşayı, bəstəkar Elza Seyidcan. Çox gözəl. Hər kisinə can sağlığı arzulayıb. Qənrə xanıma da. Elza xanıma da asobu. Ömrüm sana yetse de, kalbimin nalesi.
kimi yanında yanım nefes kimi. Ah bir ses kimi yiyorum hemen. Özlemekten bittim ah, gözlemekten bittim. Gündüz gece özümü aldatmaktan bittim. İnan daha hemen, inan inan daha hemen, inan inan daha hemen. Özlemekten bittim. Gündüz gece özümü aldatmaktan bittim. İnan daha hemen. İnan, inan daha hemen. İnan, inan daha hemen. Düşünme ki aktarmıyorum. Düşünme ki soruşmuyorum. Düşünme ki gözlemiyorum. Düşünme ki aktarmıram. Düşünme ki soruşmuram. Kalbimin nalesi sensen. Çok sağ ol Rauf kardeşimiz. Doğrudan da günleri biz sizi tanımaktan sevindik. Sağ ol. Hakikaten de. Allah sevindirsin. Hele ki inşallah sənətdə təzəsiz. Yavaş yavaş ilerleyiş olacaq. Allah'ın köməkliyi. Size de sizin kanala da her birinizde uzun ömür, can sağlığı. Çok sağ ol. Daima baharlı olsun. Necə de baharlıdır. Yaşamlı olsun. Ömürlü olsun. Sağ ol. Sağ ol. Allah sevindirsin. Çok sağ ol. Aziz ve hörmətli Bakın News TV'nin tamaşaçıları. Bu günleri bir istedadı da sizə tanış etdik. Onun həyat və yaradıcılığı ilə bağlı olaraq bütün nə məlumatlar varsa, hamısını sizə bəyan elədik. Belə insanları bizim Bakı News TV həmişə izləyir, həmişə onların sorağındadır. Biz arzu edərdik ki, gözəl istedadlı insanlar həmişə belə öz sənətləri ilə, öz yaradıcılıqları ilə daimi parlaq olsun, daimi yaradıcı işlə məşğul olsunlar. Və bununla da bugünkü verilişimizi, qonağımız var verilişimiz. Mən Əlvan Fərmanoğlu tərəfindən bu təqdimatı təqdim elədim sizə. Ümidvaram ki, verilişimizə baxan insanlar bizə öz rəy və təkliflərini yazacaqlar. Və sizin zənglərinizi gözləyirik və sizin istedadlı insanlarınızı gözləyirik ki, həmişə bizim Bakı News TV-nin qapıları onların üzünə taybatay açıqdır. Sağ olun, bununla da biz verilişimizi başarırıq. Biz deyirik hələlik, amma sabah yenə gələrik. Sağ olun, salamat. Sağ olun.